hamınızı salamlayıram. Və çox təəssüf eləyirəm ki, hökumətin diskriminasiya siyasətinə görə, bizə qarşı qərəzli münasibətinə görə biz Azərbaycan müstəqilliyinin əsas hərəkət vericisi olan bir partiyanın Ali Məclisini belə bir darısqal, imkansız şəraitdə keçirməli olur. Siyasi partiyalar haqqında özlərinin bu yaxınlarda qəbul edildiği qanuna görə də qeydiyyatçı olan siyasi partiyaların fəaliyyətinə normal şərait yaradılmalıdır. Amma gördüyünüz kimi, dəfələrlə müvafiq dövlət orqanlarına edilən müraciətlərə baxmayaraq Xalq Cəbhəsi Ali Məclisinin sessiyasının keçirilməsinə yer ayrılmıyor. Və biz məcbur olmuşuq yenə də üzvlərimizdən birinin həyətində bu darısqal şəraitdə Ali Məclisinin sessiyasını keçirək. Təkcə bunun özü Azərbaycan Xalq Cəbhəsi Partiyasına Azərbaycan hakimiyyətinin münasibətinin dəyişmədiyini bütün 10 illər ərzində hakimiyyətin əsas hədəfinin Xalq Cəbhəsi olaraq qaldığını əyani şəkildə nümayiş etdirir. Gündəliyə təklif olunmuş birinci məsələ ilə əlaqədar olaraq Ali Məclisin sədri Nurəddin müəllim məlumat verdi. Mən biraz da ətraflı məlumat vermək istəyirəm. Azərbaycan hakimiyyəti siyasi partiyalar haqqında yeni qanunu qəbul edən zaman biz də bütün dünya birliyi də dedik ki, bu qanuna əslində ehtiyac yoxdur. Bu qanun siyasi partiyaların əl qolunu bağlamaq üçün, siyasi partiyaların üzərində hökumət nəzarəti qurmaq üçün qəbul edilən bir qanundur. Qanun başdan ayağa məhdudlaşdırıcı qanundur. Qanun Ədliyyə Nazirliyinə, onun vasitəsilə hökumətə imkan yaradır ki, istənilən siyasi partiyanın daxili vəziyyətinə müdaxilə etsin, onu daimi nəzarətdə saxlasın, onun bütün verdiyi qərarları diqqətlə nəzarətində saxlasın, onun işinə qarışsın və biz indi onun bəhrəsini görürük, dırnaqarası bəhrəsini əlbəttə ki. İndi, demək, Ədliyyə Nazirliyinin məsul əməkdaşları baxıb bizim nizamnaməmizi təhlil edib, hesab ediblər ki, bu qanun siyasi partiyalar haqqında qanuna uyğun deyil. Biz siyasi partiyayı, biz öz işimizi özümüz qurmalıyıq. Məsələn, bizə olan ən böyük iddia, açıqı bizim indi yeni qurultaya getməyimizə səbəb olan iddia onunla bağlıdır ki, bizim nizamnaməmizə görə AXCP Ali Məclisinin üzvlərini rayon şöbələri seçirlər. Bu, demokratik bir yoldur. Xalq cəbhəsi əvvəldən meydana çıxandan təkcə istiqlalçı partiya olmayıb ki, həm də demokratik partiya olub. Biz bir demokratik hərəkat kimi çıxmışıq ortalığa. Və bütün rayon təşkilatlarına imkan verilib ki, hərəsi öz nümayəndəsini Ali Məclisə seçsin, qurultay onları təsdiq eləsin, onların üçdə biri qədər də Ali Məclis mərkəzdən öz üzvlərini əlavə eləsin. Nə ifsdir bunun və kimə nə dəxil var? Partiya odur ki, bir qrup ideya, belə deyək, ortaqları, eyni ideyanı bölüşən insanlar təşkilatlanırlar və öz proqramlarını həyata keçirməkdən ötürü birlikdə mübarizə aparırlar. Biz öz daxilimizdə Ali Məclisi necə seçəcəyik, rəyasət heyətini necə seçəcəyik, bunun kimə nə dəxil var? Hökumətə nə dəxil var ümumiyyətlə? Görürsünüzmü, məhdudlaşdırıcı, baskıcı bir ünsürdür. Amma buna baxmayaraq, biz indi elə bir ölkədə yaşayırıq ki, nə qədər məhdudlaşdırıcı olsa da qanunlar, biz bunu keçən il məcbur olduq əslində bu seçimi eləməyə, reyestrlə bağlı məsələlər ortalığa çıxanda, biz hər halda hüquq müstəvisindən kənarda qalmamaq üçün nə qədər mühafizəkar, baskıcı, məhdudlaşdırıcı olsa da qanun çərçivəsində davam eləməyi seçmişik. Məncə bu düzgün yoldur. Xalq cəbhəsinin üzvlərinin, rəhbər strukturlarında mövqeyi belədir ki, biz qanunlar vasitəsilə nə qədər sıxışdırılsaq da o qanun müstəvisindən də çıxmayaq. Biz elə qalaq o qanun müstəvisində. Ona görə də baxmayaraq ki, indi bizdən yeni qurultayın tələb edilməsi antidemokratikdir. Qanun özü başdan ayağa antidemokratikdir. Hökumətin müxalifətin necə təşkilatlanmasına müdaxilə eləməsinin özü antidemokratikdir. Amma hər halda o qanunu qəbul etdiriblər. Bütün dünyanın etirazlarına baxmayaraq qanunu qəbul eləyiblər və ona görə də biz məcburuq ki, hüquq müstəvisində qalmaqdan ötürü həmin deməli qanunun tələblərini həyata keçirək, yeni qurultay çağırıb yeni nizamnamə qəbul eləyək. Biz əlbəttə nizamnaməyə əlavələrlə də keçinə bilərdik nəzər cəhətdən, amma o qədər çox təkliflər verirlər ki, bizə məktubda. Deməli onların hamısını, bütün bəhanələri kəsməkdən ötürü yəqin ki, bizim yenidən bu yeni qanuna uyğun bir nizamnamə qəbul etməyimiz ən düzgün yol olacaq. Ona görə də təklif ondan ibarətdir ki,
boşuna vaxt itirməyək, boşuna bəhanə verməyək ki, xalq cəbhəsinə qarşı əlavə bir baskılar olsun, xalq cəbhəsini hüquq xaricinə çıxarmaq üçün bəhanə olsun. O bəhanəni verməyək və bir halda ki, deyirlər ki, qurultay olsun, yeni nizamnamə olsun, biz onsuz da cəbhəçilərin iradəsi ilə idarə olunan təşkilatıq. Hər necə olmağından asılı olmayaraq. Ali məclis tutaq ki, rayonlarda seçilməsin, qurultayda seçilsin. Bizim üçün elə bir fərqi yoxdur ki, yeni cəbhəçilər seçəcək onu. Elə deyil. Ondan ötürü mənasız yerə mübahisə eləyib, özümüzün hüquqi mövcudluğumuza niyə görə müəyyən bir bəhanə yaradaq ki? Ona görə də hesab edirəm ki, əziz cəbhədaşlarım, indi yaranmış bu situasiyanı biz hamımız soyuqqanlı, adekvat qiymətləndirməliyik və hər hansı təşkilata baskılar üçün bəhanə vermədən qısa müddətdə növbədən kənar qurultayı hazırlayıb keçirməliyik. Növbədən kənar qurultayda yeni nizamnaməni hazırlayıb qəbulləməliyik. Hətta indi bu Ali Məclisdə formalaşacaq təşkilat komitəsinə həm yeni nizamnaməni hazırlamaq səlahiyyətini təklif edirəm belək. Həm də hər ehtimala qarşı və çox vaxta qədər təzədən indi bir proqramımıza da baxdılar, dedilər ki, orada da nəyisə dəyişmək lazımdır. O da ola bilər, prinsipcə. Proqramda da hansısa zərbi dəyişikliklər söhbəti çıxsa ortalığa, onu da biz təşkilat komitəsinə, bugün yaradılacaq təşkilat komitəsinə o səlahiyyəti verək. Qısa müddətdə bizim nizamnaməmizə görə, biz mövcud nizamnamə ilə bu qurultayı çağırırıq, həmin nizamnaməyə görə növbədən kənar qurultayın çağırılması haqqında qərar Ali Məclis özü də verə bilər, sədrin təqdimatı ilə də bu qərar verilə bilər və 3 aydan gec olmayaraq müddətə biz bu qurultayı eləməliyik, bu növbədən kənar qurultay olduğuna görə. Ona görə də biz 3 ayı maksimum müddət sayaq, amma mümkün qədər tez müddətdə bütün rayonlarda konfransları keçirək. Bu dəfə konfransları keçirən zaman bu barədə əlavə sizə təlimatlar veriləcək. Artıq o bəhanəni kəsmək üçün siz Ali Məclisə üzv seçməyəcəksiniz. Deməli, Ali Məclisin üzvlərinin hamısı qurultayda seçiləcək. Ancaq konfranslarda yeni növbədən kənar qurultaya nümayəndələr seçəcəksiniz. Ona görə də bugün təşrif edirəm ki, demək, bu məsələ gündəlikdə artıq qəbul edilib, partiyanın növbədən kənar qurultay qərarı da çıxandan sonra təşkilat komitəsi yaradılsın, təşkilat komitəsinə bu səlahiyyətlər verilsin və biz ən qısa müddətdə və ən səliqəli şəkildə qurultayımızı həyata keçirdik. Mən qısaca partiyamızın cəlb olunduğu məhkəmə prosesi haqqında da demək istəyirəm. Bilirsiniz ki, ayın 5-də, demək, birinci instansiya məhkəməsində bizim 24 iyunda bütün millətin gözü qarşısında keçirdiyimiz o şəffaf qurultayın nəticələrini məhkəmə etibarsız sayıb. Nəyə görə etibarsız sayıb? Bilirsiniz siz, partiyanın siyasi xəttindən kənara çıxıb hakimiyyətlə əməkdaşlıq etdiyinə görə partiyadan xaric olunmuş keçmiş NTK sədri Aydın Əliyev məhkəmə qərarı ilə partiyamıza bərpa edir. Məhkəmə qərarı ilə həmin adamın şikayəti ilə bir nəfər 288 nəfərə qarşı. Deməli, qurultay kimin iradəsini ifadə eləməlidir? Rayon konfranslarında seçilmiş 288 qurultay nümayəndəsi. Onun içərisindən, bu yeri gəlmişəm, bizim təşkilatımız üçün çox yaxşı bir tərifdir, komplimentdir. Bu qədər çalışıblar təşkilatın içindən, maşallah, hamınız sağlamsınız, sıralarımız çox sağlamdır, hamı əqidəsinə sadiqdir. Başqa heç kimsəni tapa bilməyiblər. Məhkəmə yolu ilə təşkilata zorla bərpa elətdirdikləri adamın şikayətini əsas götürüb, bircə nəfərin şikayəti ilə 287 nəfərin qərarını etibarsız hesab ediblər. Görürsünüzmü, Azərbaycan hansı günə gəlib çıxır? Görürsünüz də. Amma buna baxmayaraq, bu gün üçün, bu barədə özüm məlumat verirəm ki, sizə də bu, sizin də sualınız yarana bilər, sizə də suallar verilə bilər. Bu gün üçün bizim qurultayımızın nəticələri hətta bu hökumətin hüququ ilə də, bunların tanıdığı hüquqla da etibarlıdır. Çünki bu qərar hələ apellyasiya şikayəti verilməsə belə bir ay ərzində qüvvəyə minir. Yəni, avqust ayının 5-nə qədər bu qərar hələ qüvvəyə minməyib. Bunu nəyə görə deyirəm? Bizim bu Ali Məclis, hansı ki qurultayda təsdiq olunub, tam legitimdir, hətta bu saxtakar hökumətin tanıdığı qanunlarla da tam legitimdir. Hərçənd ki, biz 5 avqusta qədər yenidən apellyasiya şikayəti verəcəyik, mülki iş olduğuna görə apellyasiya məhkəməsindən sonra Ali Məhkəməyə də müraciət eləyəcəyik. Yəni, bizim hətta o, onsuz da o məhkəmə qərarının qüvvəyə minməsi hələ bir müddət vaxt aparacaq. Ona görə də istəyirəm əmin olasınız ki, bugün biz
o qərarla bağlı növbədən kənar qurultaya getmirik ki, biz bu gün strukturlarımızın hamısı qanuni və legitimdir və biz indi yeni nizamnaməni qəbul etməkdən ötürü legitim strukturlarımızda növbədən kənar qurultayın qərarını veririk. Biz hüquq müstəfisində həmişə güclü olmuşuq, yenə də güclü olacaq. Baxın, neçə müddətdir. Hər cür bəhanələr yaradırlar, amma alınmır. Xalq cəbhəsi partiyası bütün işlərini hüquq üzərində, hüquq əsasında qurur. Ona görə də biz bu hüquq müstəfisində bizi hər hansı bir məğlubiyyət gözləmir. Əlbəttə ki, zorakılıq, zorbalıq hər zaman eləyə bilərlər. Necə ki, bizi, sizi, hamımızı şərliyib, həbs edirlər. Azərbaycanda hüququ da, konstitusiyanı da vaxtaşırı tapdalayırlar. O qaydada bunu da eləyə bilərlər. Amma nə mənası var ki, Azərbaycan xalq cəbhəsi üzvlərinin bu haqq-ədalət mübarizəsi heç bir halda səngiməz, heç bir halda dayanmaz. Ona görə də biz hələ ki, nə qədər imkan var bu hüquq çərçivəsində davam eləyək və müvafiq qərarlarımızı qəbul eləyək. Sizdən indi qurultayla bağlı sonuncu istəyim odur ki, müəyyən təlimatlar təşkilat şöbəsi hazırlayıb. Bu təlimatları da götürürsünüz, rayonlara gedəndən sonra kömək edirsiniz, sədrlərlə də bu barədə danışılıb. Ən qısa müddətdə və ən səliqəli şəkildə qurultayımız keçirilir. Baxın, bugünkü Ali Məclisin iclası da həm protokolu tərtib olunur, həm video lentə alınır. Sizin də deməli keçiriləcək konfransların, ümumi yığıncaqların hamısının foto və videoları olsun. Biz isbat eləyəcəyik ki, bizim hər işimiz dürüstdür, qanunidir və biz hər zaman bu hüquq davasından alınacaq çıxacaq. Birinci məsələ ilə bağlı bunları sizə demək istəyirəm. İkinci məsələ də, yəni 1 sentyabr tarixinə təyin edilmiş növbədən kənar parlament seçkiləri də kifayət qədər önəmli bir məsələdir. İndi bu Azərbaycanın eybəcər reallığıdır ki, parlament seçkiləri belə bir gülün çala düşür. Amma əslində seçkilər hər zaman, hər bir ölkədə ən önəmli məsələdir. Ona görə də bizim tərəfimizdən bu əlbəttə ki, ciddi müzakirə olunmalıdır. Əvvəlcə sizə məlumat vermək istəyirəm ki, bu bizim bu mövzuda ilk müzakirəmiz deyil. Və siz bunu artıq bilirsiniz. Bizim yer məhdudiyyətimiz olduğuna görə biz Bakı şəhər şöbə sədrləri ilə ayrılıqda, rayon şöbə sədrləri ilə ayrılıqda, AXCP Ali Məclisinin rəyasət heyəti üzvləri ilə ayrılıqda və bir neçə dəfə həmin bu seçkilərə münasibət məsələsini müzakirə etmişik. Və eyni zamanda üzvü olduğumuz Milli Şura Koordinasiya Mərkəzində də müttəfiqlərimizlə bu müzakirələri aparmışıq. Xalqımızla bu müzakirələri aparmışıq. Bir neçə həftədir bu barədə biz danışırıq. Amma əslində biz aylardır ki, bu barədə müzakirələri başlatmışıq. Yadınızda var, aprel ayının əvvəllərindən biz mitinglər üçün müraciət etdik. Və həmin mitinglərə müraciətdə biz bildirirdik ki, hökumətin əlinə bəhanə fürsət düşəcək. Bu COP29-u bəhanə eləyib. Onlar mütləq bu yayın qızmarına salacaqlar parlament seçkilərini. Biz yaxşı tanıyırıq hökuməti. Deməli, onların imkanı ola ki, əgər yayın qızmarında, qışın ən şaxtalı vaxtında seçki keçirməyə bir bəhanə tapıblarsa, mütləq o fürsətdən istifadə edə bilərlər. Çünki tək amacları xalqsız seçki keçirməkdir. Deməli, həm qanunsuz, həm xalqsız. Ona görə də biz aprel ayından o minimum tələblərimizi hökumətin qarşısına qoyduq. Çox açıq dedik ki, 300 nəfərdən artıq siyasi məhbusu olan ölkədə demokratik seçki ola bilməz. Ümumiyyətlə, seçki ola bilməz. Məhbusları azad eləməlisiniz. Sərbəst toplaşma azadlığı olmayan ölkədə seçki ola bilməz. Sərbəst toplaşma azadlığı verin bizə. Dəfələrlə mitinglər üçün müraciət etdik. Biz dedik ki, yaxşı seçki komissiyaları əvvəldən axıra qədər, seçki məntəqəsindən, dairədən, mərkəz seçki komissiyasına qədər hamısı hakimiyyətin tam nəzarətindədir. Heç olmasa hər komissiyada bizim bir təmsilçimiz olacaq. Heç olmasa o səslərin necə sayılmasını uzaqdan biz müşahidə eləyək. O protokolun necə yazıldığını heç olmasa biz görə bilək. Onu da vermədilər. Ona görə də, əziz dostlar, təsadüfü deyil ki, xalq cəbhəsində indiyə qədər olan müzakirələrin əksəriyyətində mən indi qabaqlamaq istəyirəm, siz sərbəst fikirlərinizi ifadə edəcəksiniz, fərqli fikirlər olduğum və bu burada heç bir qəbahət yoxdur. Sadəcə mən faktı indiyə qədər müşahidəmi deyirəm ki, bu müzakirələrin gedişində həm sədrlərin arasında, həm rəyasət heyətində, həm bizim Milli Şura Koordinasiya Mərkəzindəki müttəfiqlərimizin arasında kimsə bu şəraitdə seçkiyə gedək təklifini vermir. Mən sizə bunun məlumatını verirəm ki, bax, bu rəsmi qurumların arasında hamı danışmayıb, əlbəttə ki, danışanlarla həmfikir olduğunu bildirib keçib. Bəlkə də başqa cür düşünübsə də görüb əksəriyyətlə hesablaşıb, bilmirəm. Amma faktı mən sizə deyirəm ki,
Ali Məclis bu gün bu qərarı verən zaman bunu nəzərə alsın ki, biz ilkin müzakirələrə başlamışıq və bütün bu müzakirələrdə iştirak edən adamlardan bircə nəfər də deməyib ki, bu şərtlər altında olsa da biz seçkiyə gedək. Bəs nə ilə əlaqədardır cəbhəçilərin arasında belə bir bədahətən formalaşmış yekdillik nə ilə əlaqədardır? Çünki cəbhəçilər bu mübarizəyə müqəddəs bir mübarizə kimi baxırlar. Onlar dürüst insanlardır. Və onlar başa düşürlər ki, həqiqətən də cəmi 10 milyon əhalisi olan ölkədə 3 siyasi məhbusla seçki olmaz. Cəbhəçilər yaxşı başa düşürlər ki, bir ölkədəki hətta 50 nəfərlə də sərbəst toplaşmaq imkanı yoxdursa, hətta zallar da üzümüzə qapalıdırsa, biz Ali Məclisi gəlib belə həyatda keçirmək məcburiyyətində qalmışıqsa, belə bir ölkədə demokratik seçkidən söhbət gedə bilməz. Cəbhəçilər yaxşı bilirlər ki, əgər bizim seçki komissiyalarında bircə nəfərimizin də olmasına dözmürlərsə, biz hətta o qutuların necə doldurulacağını da görmək imkanına malik olmayacaqsa, o protokolun necə və harada yazılacağından da xəbərimiz olmayacaqsa, buna seçki demək özünü aldatmaqdır. Ona görə də cəbhəçilərin arasında belə bir həmrəyliyin, eyni fikrin formalaşmağı. Və biz yaxşı başa düşürük ki, Azərbaycanda seçki institutunu uzun müddətin ərzində şəxsən İlham Əliyev məhv edib. Azərbaycanda seçki institutu artıq yoxdur. Yoxdur seçki institutu. Azərbaycan cəmiyyətinin bu gün təyin olunmuş bu parlament seçkilərinə münasibətinə baxın. Xalqın əhəmiyyətli hissəsinin heç xəbəri yoxdur bu seçkinin olacağından. Çünki seçkinin heç bir əlaməti yoxdur, heç bir rəqabət imkanı yoxdur. Xəbəri olanların mütləq əksəriyyəti onu seçki yox, seçki şovçu hesab eləyir. Deməli, hamı başa düşür ki, demək, bu hökumətin təyin elədiyi bu seçkini formal olaraq kağız üzərində büdcə təşkilatları, daha çox da müəllim və müəllimələrin köməyi ilə, təəssüf ki, bunu ürək ağrısı ilə qurğuluyam mən, hökumət saxtalaşdıracaq. Deməli, komissiyalar formalaşdırılacaq hökumətin inzibati resursları ilə. Məcbur eləyəcəklər ki, dövlət büdcə təşkilatları gəlib azacıq görüntü yaratsın ki, seçkiyə gələn var. Kartel qrupları həmin o onbaşlar, yüzbaşlarla gəlib o görüntünü yaradacaqlar. Sonra da təyin olunmuş öncədən rəqəmləri protokollara yazacaqlar. Və bunu heç bir səs vermə, qutudan neçə bülletenin salınıb oradan çıxarılması bu reallığı dəyişmir. Bunu biz bilirik. Ona görə də xalq cəbhəsi üzvlərinin mütləq əksəriyyətinin münasibəti bu seçki prosesinin şov olduğu haqqındadır və bu prosesin boykot edilməsi ilə bağlıdır. Amma əlbəttə ki, biz cəmiyyətdə başqa səslər də eşidirik. Bizi bu təyin olunmuş 1 sentyabr seçkisində iştiraka çağıranları da görürük, eşidirik. Kimlərdir bizi bu seçkidə iştiraka çağıranlar? İlk növbədə böyük bir ordu ilə üzərimizə gəlib seçkiyə mütləq qatılın deyənlər hökumətin trollarıdır. Təkcə bu hər şeyi aydın edəmir. Hökumətə və hökumətin trollarına nə vaxtdan belə bizim can yananımız olublar? Əgər bu bizə lazımdırsa, xeyir olsun, onlar niyə belə canfəşanlıq edirlər ki, biz gedək bu seçki prosesində iştirak edək? Deməli ki, bu bizə yox, onlara lazımdır. Mən burada haşiyə çıxım, sizə xatırladım ki, siyasi partiyalar haqqında qanunun ilkin variantı bilirsiniz ki, daha mürtəcəyidir. Hələ o beynəlxalq təzyiqlərdən sonra bir 50% yumşaldıldı. Həmin o birinci ən mürtəcəy variantında iki dəfə ardıcı seçkini boykot eləyən partiyanın qeydiyyatının ləğv olunması da var idi. O bizim üçün. Bunu bilirsiniz hamı. Həmin o beynəlxalq təzyiqlər ki, bəzi işləri yaradılar, bəzi xırda düzəlişlər oldu o qanuna. Məsələn, üzvlərin sayını 10 mindən 5 minə indirdilər. Həmin o iki dəfə ardıcı seçkiləri boykot eləyən partiyanın qeydiyyatını bağlı məsələni çıxardılar. Amma bu əslində göstərir hökumətin niyyətini. Hökumət bir mənalı şəkildə çox arzuluyur, bunu trollarının vasitəsilə deyir, tirajlayır ki, biz bu prosesə qoşulaq. Amma başqaları da var əlbəttə ki, bizim bu prosesdə iştirakımızı istəyən. Onlar kimlərdir? Onların hamısını mən əlbəttə qruplaşdırmaq istəmirəm. Fərqli adamlar var, fərqli motivləri var, amma nisbətən böyük qruplar haqqında demək istəyirəm. Bir hissəsi ya hökumətə yarınmaq niyyəti ilə, müstəqil ictimai siyasi şəxs adı ilə bizi deməli təhrik edir, sövq edir ki, o prosesə qatılaq, hökumətin ürəyindən tikan çıxsın. Bilirlər də hökumət nə istəyir, hökumətin istədiyini. İndi bu saat bu neçə illərdir dəbdədir də, avtoritar rejimdir, bütün resurslar hamısı hökumətin əlindədir. Yaxşı yaşamaq üçün yalnız hökumət razılıq verməlidir ki, yaxşı yaşayasan.
Ona görə də deməli bir qrup adamlar müstəqil ictimai siyasi şəxs adı altında deməli hökumətin onlara heç demədiyi, amma ürəyindən keçirdiyi arzunu reallaşdırmaq üçün bizi sövq edirlər ki, gedin, qaçılın və bu ədalətsiz yarışda məğlub olduğunuzu etiraf edin. Başqa bir qismi, ümumiyyətlə qərəzlidir. Onlar xalq cəbhəsi kimi bir strukturun mövcudluğunu həzm edə bilmirlər. Onlar maksimum mümkün olmayan, çətin olan hər yerə xalq cəbhəsini sövq edib, onun daha ağır yaralar almağına, zəifləməsinə, hətta sıradan çıxmağına nail olmaq istəyirlər. Yəni, bu sevgidən deyil. Ha, amma var əlbəttə ki, həqiqətən bizi istəyənlərin də içində, az sayda da olsa, üzvlərimizin də arasında var, bizə kənardan tərəfkeşlik eləyən insanların arasında da var ki, onlar həqiqətən də bizi seçkiyə qatılıb mübarizə aparmağımızı istəyirlər. Onlar bizə səs vermək istəyirlər. Belələri də var və mən fürsətdən istifadə edib həmin şəxslərə təşəkkür eləyirəm. Onların dəstəyini yüksək qiymətləndiririk biz. Amma elə onlara da ünvanlayıb demək istəyirəm ki, ümid eləyirəm ki, elə hamınızın adına. Bəli, biz dəfələrlə seçki prosesində iştirak etmişik. Onların bizə o təklif elədiyi fürsətlərdən istifadə eləyin, nə bilim, seçkilərdə saxtakarlığı ifşa eləyin, fəallıq yaradın, canlanma yaradın. Bunların hamısını biz keçmişik. Dönə-dönə seçki kampaniyalarında iştirak eləmişik. Amma nə zaman eləmişik? Həmin o fəallığı yaratmaq imkanları olanda, insanları təşkilatlandırmaq imkanı olanda, minimal rəqabət imkanları olanda biz nə vaxtdan seçkiləri baykot eləməyə başladıq? Mən istəyirsiniz, hər kəsin yadına salıb. 2013-cü ilə qədər biz deməli əsasən seçkilərdə iştirak eləmişik, 2 dəfə də baykot eləmişik. Amma daha çox iştirak eləyirdik. 2013-cü il axırıncı Milli Şuranın vahid namizədi Cəmil Həsənlinin qatıldığı seçkidən sonra biz demək keçirilən bütün seçkiləri baykot etməyi olmuşuq, məcbur olmuşuq buna biz. Niyə görə bu belə baş verir? Niyə görə əvvəl iştirak eləmişik, indi iştirak eləmirik? Əlbəttə ki, qərəzli adamlar məlumatsız adamları aldatmaqdan ötürü bu fikirdən də manipulyasiya edirlər. Dostlar, xalq cəbhəsi belə digər müxalifət partiyalarda seçkilərdə iştirak elədiyi o əvvəlki illərlə indiki zamanı eyniləşdirmək çox böyük yumşaq desək qərəzli işdir. Hələ yumşaq desək. Siz nə danışırsınız? 2013-cü ilə qədər, demək ki, xüsusilə 2003-cü ildə İlham Əliyev hakimiyyətə gələnə qədər Azərbaycan yarımazad ölkə idi. Bizim də şəhərin mərkəzində ofisimiz vardı. Bütün başqa böyük müxalifət partiyalarının ofisi vardı. Çoxsaylı müstəqil qəzetlər çıxırdı. Bizim mitinglər eləmək imkanlarımız vardı. Hətta 2005-ci il parlament seçkilərində biz 40 rayonda miting eləmişik. Sizin əksəriyyətiniz iştirak eləyib, xatırlayırsınız o prosesləri. Mediada əksəriyyət müstəqil və müxalifət mövqeyli media idi. Mən yada salmaq istəyirəm ki, Mətbuat Şurasının birinci tərkibində müxalif mövqeyli jurnalistlər üstünlüyə malik idi. 500-600 nəfər hüquqşünas müstəqil hüquqşünaslar forumu keçirirdi. İndi biz 10 nəfər müstəqil vəkil tapa bilmirik həbs olunanları müdafiə eləməyə. 500-600 nəfər hüquqşünas təşkilatlanıb hüquqşünaslar forumu yaradırdılar. Yəni, o zaman biz bu prosesdə iştirak edirdik ki, yarımazad idi ölkə. Ölkədə ədalətli deyildi yarış. Onda da ədalətli deyildi. Onda da azad ədalətli deyildi. Amma rəqabət üçün minimal imkan var idi, heç olmasa. Heç olmasa o seçkinin imitasiyası var idi. Amma seçkidən seçkiyə Azərbaycan hakimiyyəti bütün imitasiyadan da imtina elədi. Və biz necə oldu ki, bizim axırıncı iştirak elədiyimiz, yadınıza salıram, parlament seçkisi 2010-cu ildə keçirilmiş seçkidir. AXCP müsabat bloku kimi iştirak etmişdik. O seçkidə 124 nəfər blokun verdiyi namizədin tam üçdə işçisi qeydiyyata alınmadı, yalnız 42 nəfər qeydiyyata alındı. Bu necə seçkidir? Bəri başdan sənin verdiyin namizədin hər 3 nəfərindən ikisini seçkiyə heç buraxmır. Belə seçki olur. Bax, bu qanunla onu bizə qarşı tətbiq elədilər. Və ikinci, ondan aradan 3 il keçdi, hamımız birləşdik. Ölkənin bütün müxalifət qüvvələri indi sadə lövcəsinə bəziləri, bəziləri də məqsədli şəkildə. Yox, hamı birləşsə belə olar, filan olar. 2013-cü ildə indikindən müqayisədə qat-qat, indiki ilə müqayisədə əlbəttə ki, daha demokratik olan, ən azı bu qədər məhsul olmadığı, ən azı o məhsul stadionunun heç olmasa açıq olduğu, ən azı hələ Azadlıq qəzetinin çıxdığı zamanlarda birləşdik, vahid namizədlə seçkiyə getdik, Atəf gəldi, oturdu, saydı.
dedi 58% məntəqələrdə hələ mənim olduğum 58% məntəqədə saxtakarlıq olur. Nə deyirsiniz siz? Bəs bütün bunları biz gördük, başa düşdük ki, heç seçki qutularına salınmış o topa topa bülletenləri də saymırlar. Gedirlər özləri dairə seçki komissiyasında istədikləri protokolları yazırlar və biz hamılıqla başa düşdük ki, seçki institutunun fatihəsi verildi. Bitirdilər onu. Yoxdur seçki institutu. İndi artıq heç nə rahat olmurlar ki, əvvəllər məsələn gün ərzində əksəriyyətiniz müşahidəçi olmuşsunuz. Gün ərzində çalışırdılar ki, onlara verilmiş rəqəm qədər bülletin qutuya salınsın, sonra çıxarılsın. O məntəqə komissiyası sədrlərinin ürəyi gedirdi, işıq söndürürdülər, nə bilim, müxtəlif oyunlardan çıxırdılar, yadınızda var da. İndi onların heç biri yoxdur, bilirsiniz də. Heç narahat olmurlar, nə qədər alınar, alınar. Gün ərzində atırlar bülletinlər, amma nə çıxar, çıxar da. Onsuz onu sayan yoxdur ki, gedir istədikləri rəqəmi protokollar yazırlar. Elədir yoxsa yox, siz bilirsiniz də bunu. Bəli, deməli ona görə, indi bugün cəbhəçilərin əksəriyyəti məhz bu seçki şousunda iştirakdan imtina edirlər. Ona görə bizim aramızda belə bir demək olar ki, həmrəylik var. Və mən həmin o kiçik qrup adamlara da demək istəyirəm ki, bəli, o zaman ki, seçkiyə gedib həqiqətən bir müddət də olsa fəallıq yaratmaq, demək, hansısa bir canlanma yaratmaq imkanları vardı, biz onu iştirak eləmişik. İndi o imkanlar yoxdur. İndi o imkanlar yoxdur. Biz bunu çox yaxşı bilirik ki, əgər bugün, qeydiyyatı olan legitim bir partiyanın rayon təşkilatının iclasını öz evində keçirdiyinə görə adamı özünü öldürmə həddinə gətirib çatdırırlarsa söhbət bizim əzizimiz rəhmətli Adil Babadan gedir. Allah rəhmət eləsin. Əgər adamı bir iclasa ev sahibliyi etdiyi üçün özünü öldürmə həddinə gətirib çatdırırlarsa hansı sadə lövdü düşünən ki doğrudan da sadə insanların bu seçki kampaniyasında hamılıqla iştirakına imkan yaradılacaq, yaşıl ışıq yaradılacaq ki buyurun gəlin təşkilatlanın, toplanın, olacaq mı o imkan? Biz bu günləri görmürük mü ki 28 mayda Cumhuriyyəti yad etmək üçün, etiraz eləmək üçün yox, sizin birinizi, məni, hər hansı bir cəbhəçini harasa seçmək üçün yox, sadəcə Cumhuriyyəti yad eləmək üçün hansısa bir ucqar rayonundan Bakıya gəlməyi istəyən adamı bir gün qabaqdan nəzarətə götürürlər. Elə deyil, başı da gəlməyib. Həmin bax, o rəhmətli Adil bəyin həmkəndlisindən bir gün qabaq çağırıblar polisə ki, sən 28 mayda gedəcəksən tədbirə. Deyib, yox. Deyib, bəs dünənləri Adil bəyin evində nə gəzirdin? Gecə saat 11-də həmin digər cəbhəçi 27-si mayda bir gün qabaq, gecə saat 11-də həmkəndisinin evində olub. Onu izləyiblər ki, siz deməli hazırlaşırsınız 28 may tədbirinə getməyə. Bu şəraitdə necə, hansı haqla deyirlər ki, gedib seçkidə deməli ciddi bir fəallıq yaradılacaq. Ona görə də mən hesab edirəm ki, o səmimi şəkildə bunu bizə təklif edənlər bu prosesin gedişində, müzakirələrin gedişində başa düşəcəklər ki, o imkanlar yoxdur. Amma bunu başa düşmək istəməyənlərə isə mən əlavə olaraq da demək istəyirəm ki, bəli, biz seçkiyə getsək nə olar? Onu bir gəlin təsəvvür eləyək. Bəli, biz seçkiyə getsək, əlbəttə ki, indikindən biraz fərqlənər vəziyyət. Biz öz mübarizəmizlə, biz öz prinsipial mövqeyimizlə, həmin o bir çoxlarının kənardan durub belə hərəkətlik gözləyirlər, hadisə olmağını gözləyirlər. Hadisə olsun, məsələn, YouTube kanallarının baxış sayı artsın, misal üçün. Yaxud hər hansı bir gərginlik kənardan müşahidə eləsinlər, azarkeş oturacağında oturublar stadionu. Deməli, istəyirlər belə bir şeylər olsun, onlar məmnun olacaq, işlər görə bilərik biz. Biz bunu eləyə bilərik, çünki bizim prinsipcə bu hökumətin hər hansı bir şər əməlini durdurmaqdan ötürü yetəcək qətiyyətimiz, qərarlılığımız var. Amma o nə ilə nəticə verəcək? Əlavə, bir qrupda cəbhəçi həbs olunacaq. Bizim bu hal-hazırda 12 nəfər siyasi məhbusumuz var. Son illərdə 50 nəfər uzun müddətli siyasi məhbusumuz həbsxanalardan keçir. İndi mən sizdən soruşuram. Bugün bizim gedib fəallıq yaradım. Niyə durmuşsunuz orada? Gedin fəallıq yaradın deyə həmin bu ədalətsiz seçki şousuna təhriş edənlərin biri həmin o 50 siyasi məhbusa diqqət göstərir. Bir dəfə maraqlanınmı ki, mən heç kimi arzulamıram ki, bircə məhbusa baxmağa məcbur olsun. Bircə bir ailədə bir məhbus böyük bir faciədir. 50 siyasi məhbusa bu cəbhə ailəsi necə baxır? Bir dəfə onu düşünüblər, bir dəfə kimsənin qolundan tutublar,
Deməli, əlbəttə ki, bizim məqsədimiz özümüzü qorumaq deyil. Biz əlbəttə ki, hərçənd ki, başqaları özünü, ailəsini qorumaqdan ötürü siyasəti tərk eləyəndə də onlara məthiyə deyirlər. Amma biz o mövqeydə olan adamlar deyil. Bizim məqsədimiz özümüzü qorumaq və represiya olunmaq deyil, olunmamaq deyil. O nə olsaydı, biz bu yolu seçməzdik. Biz də hamıya qoşulardıq, 50 partiya vardı ölkədə. Niyə bir fərqlənir ki? Biz də qoşulub hamı kimi gedib iştirak edərdik. Bizim məqsədimiz o deyil. Amma sadə lövcəsinə kiminsə yaratdığı o süni baskı ilə gedib olan resurslarımızı vaxtından əvvəl, zərurət olmadan xərcləyib bizi istəməyənləri sevindirəcək qədər sadə löv deyilik. Bəli, biz qurban da verəcəyik, polis dəyənəyinin qarşısına da yeriyəcəyik, həbsə də gülə-gülə gedəcəyik, amma biləcəyik ki, indi məqamıdır, indi lazımdır. Və bunun nəticəsinin heç olmasa bir 50%-lik şansı var ki, bunun 50% nəticə verə bilər. Amma biz bəri başdan 100% biliriksə, heç bir nəticə olmayacaq. Nəyə görə? Bütün partiyanın strukturlarının, olan qalan sonuncu resurslarının da hamısını, elə maddi, insan, hər şey xərcləyək, axırda da sıfır nəticə olsun. Ona görə ki, həmin o tamaşaçı oturacağında oturmuş və onsuz da bizim haqqımızda ömrü boyu bir dəfə də xoş söz deməmiş, həmin adam güya məmnun olacaq. Məmnun mu olacaq? Yox, onda da başqa söz tapıb deyəcək. Ona görə də, dostlar, qərarlarımızı verən zaman biz özümüz, öz prinsiplərimizdən, xalqımızın maraqlarından çıxış eləməliyik və kənarda bizi səhv yollara təhriş eləyən adamların mövqelərini eşitməliyik, amma qərar verən zaman nəzərə almamalıyıq. Növbəti bir məsələ. Bizə deyirlər ki, inanıram ki, arasında bəlkə həqiqətən də bunun nəticələrini bilməyən sadəlöv adamlar da olabilər. Gedin, saxtakarlığı sübut edin, protokol yazın, sübut edin, video lent qoyun ortalığa. Əziz dostlar, bizim o saxtakarlığı sübut elədiyimiz vaxt, sübut eləməyə məcbur olduğumuz vaxtlar çoxdan keçib. Sübut o zaman lazım olur ki, mübahisə olanda. Mübahisə olmalıdır ki, sübut lazım olur. İndi mübahisə yoxdur. Nə ölkənin daxilində, nə ölkənin xaricində heç kim mübahisələndirmir ki, Azərbaycanda seçki yoxdur. Baxın, Avropa Şurasının rəsmiləri həftələr, aylar öncə deyir ki, bilirik də necə olacaq seçki, əvvəlki seçkilər necə keçirib, indi də elə olacaq. Amma burada mənim böyrümdə bütün bunları yaşayan adam deyir ki, yox, gedin bir protokol yazın gətirin. Yoxsa mən inanmayacağım ki, seçki saxtalaşdırılır. Qardaşım, bacım, əgər 30 ildə səni inandıra bilməmişiksə, indi bir dənə protokolla inandıracaqsa, necə olur ki, bizim o 1000 dənə protokol əldə elədiyimiz seçkilər vardı, minlərlə. Bax, burada oturan xanımlar, bəylər o saxta protokolu imzalamamaqdan ötürü nələr çəkiblər. Yad uzad da olmuşsunuz. İşini itirə. Hər cür zorakılığa məruz qala. Orada deməli o saxtakarlığı qeydə almağa görə hansı məhrumiyyətlər yaşayır. Amma biz o zaman ki, sübut eləmək istəyirdik ki, seçki saxtakarlıqla keçirilib, baxın ha, o zaman həmin o demokratiya mərkəzlərindən bəyanat gəlirdi ki, demokratiya doğru bir addım atılır. Biz çox acıyırdı, onu da yadınızda var. Deməli, biz minlərlə ortaya protokol qoyurduq. Oradan da deyirdilər ki, demokratiya doğru bir addım atılır. İndi vəziyyəti görün, İlham Əliyev hara gətirib çıxardı. İndi deməli, nə seçkiyə gedirik, nə protokol yazırıq, nə video çəkirik. Bir dənə özünə hörmət edən qərb lideri İlham Əliyevi təbrik eləmiş. Təkcə Avropa Birliyinin rəhbərliyi müəyyən geopolitik maraqlarına görə onu təbrik eləmişdi. O boyda Avropa Parlamenti yığışlı, tənbih elədi ki, siz hansı haqla bu saxtakarlıqla seçilmiş insanı təbrik eləmişsiniz? Budur reallıq. Əgər bunu bütün dünya görürsə, bütün ABŞ, Avropa liderləri bunu görürsə ki, burada seçki yoxdur. Avropa Şurası bunu görürsə, Avropa demək məkanındakı ən mühüm seçki monitoring təşkilatı olan ATƏT-in son seçkilərlə münasibətinin hər birində aydın yazılıbsa ki, rəqabətsiz keçir, rəqabətsiz keçir. Bunun hamısı qeyd olunursa, deməli, ay əziz soydaşım, mənlə bir yerdə sən bu saxtakarlıqları görmürsən, bu 303 adamın həbsxanada olmağı sənə bəs eləmir, məndən əlavə sübut istəyirsən ki, seçki yoxdur. Demək, ona görə də bu da əsaslı bir şey deyil. Əlbəttə ki, bizə qarşı istifadə olunan çox saylı absurd iradlar var, iddialar var. Yeri gəldikcə biz onları cavablandıracağıq, yeri gəldikcə. Amma əlbəttə ki, bir hissəsini bəlkə də siz çıxışlarında cavablandıracaqsınız. Amma onların heç biri
bizim mövqelərimizə təsir eləmək imkanında deyil. Ən nəhayət sonda bir məsələyə də toxunub bizi o seçkiyə təhrik edənləri. Bu çıxışımı bitirmək istəyirəm. Bizə nə deyirlər? Gedib xalqla bir yerdə olmaq lazımdır. Təşkilatlanmaq fürsətidir. Təşkilatlanmaq fürsətidir bu. Yaxşı, bu təşkilatlanmaq fürsətidirsə, 30 ildir bizə deyirlər ki, boykotla nəyə nail olursunuz? Yaxşı, biz bir boykot edirik, yerdə qalan hamısı seçkiyə gedir. Bir biz təşkilatlanmadan imtina edirik, onların təbirincə də, hamı təşkilatlanır. 30 ildən sonra, yaxşı, bu 49 partiya seçkidə iştirak eləməklə nəyə nail olur? Mən soruşuram. Onlar nəyə nail olur? Han onların təşkilatlanması? Yaxşı, doğrudan da hər seçkiyə qatılıb, hər bir seçki şousunda rol alıb, bu prosesdə iştirak eləmək təşkilatı gücləndirirsə, niyə görə bu gündə elə gözləntiniz bizdəndir? Həmin o 49 təşkilat gedir də seçkidə hər dəfə təşkilatlanır qəşəng, xalqla diyaloq qurur, elə deyil. Deməli, o da deyil. Və nəhayət, çox belə paradoksaldır. Müxalifət adı ilə seçkiyə gedən təşkilatların içindən bizi seçkiyə belə zorla təhrik eləməkləri ümumiyyətlə absurd. Yaxşı, sizin üçün fürsət yaranıb ki, həqiqətən orada insanları təşkilatlandırmaq, səs almaq imkanı varsa və o səs bir işə yarayırsa, siz bilirsiniz ki, biz meydana girsək, indi qeyri-təvəz o şarlı olsa da, demirəm ki, çox güclüyük, amma Azərbaycan ölçülərinə görə hər halda mübarizə bizi ilə hökumətin arasında gedəcək və siz görünməz olacaqsınız. İndi siz sevinməlisiniz ki, biz yoxuq, gedin o təşkilatlanmanı eləyin, o xalqla diyaloqu eləyin, o qapı-qapı gəzməyi eləyin, görüm eləyə bilirsinizmi? Niyə görə bunların hamısı belə bu qədər absurddur? Bizə bu seçkiyə çağırışların arxasında duran arqumentlərin hamısı niyə görə bu qədər absurddur? Çünki ölkədə seçki yoxdur. Baxın, bax, biz əvvəllər deyirdik ki, biz seçkiyə qatılmırıq. Ona görə ki, seçkiyə qatılıb legitimlik yaradarıq. Mən artıq bu ifadədən qaçıram. Sizə də məsləhət bilirəm. Hətta bizim seçkiyə qatılmağımız da seçkiyə legitimlik gətirə bilməz artıq. Tam məsuliyyətlə deyirəm. Hətta bax bu gün biz şərt olaraq seçkiyə qatılmaq qərarı versək, o demək deyil ki, o seçki legitim olacaq. Sadəcə bu olacaq ki, xalq cəbhəsi də nəhayət bu oyuna qoşuldu. Xalq bunu deyəcək. Hanı rəqabət imkanı ki, seçki olsun və onun legitimliyi olsun? Bəs biz nəyə görə o zaman qatılmırıq? Hətta demək ki, legitimlik də gətirmir. Üstəlik də qatılarıq seçkiyə, bir də gördün, kiməsə bir mandat da verdilər. Mandat bilirsiniz nə deməkdir? Mandat pul deməkdir bu sual. İndiki vəziyyətdə. Baxın, biz harada izlas keçirmək məcburiyyətindəyik. Amma bir mandat, indi bu sual Azərbaycan hökuməti onun qiymətini eləyib bildik 200-300 min manat pul. Partiya üçün. Biz yaxşı. Niyə görə biz bu puldan da imtina edirik? Çünki biz yaxşı bilirik ki, onun minnətsiz verməzdir. İndi yenə mərkəzləşib hökumətin əlində hər şey. İndi artıq o mərhələ keçib qutarıb, hansısa geopolitik səbəblərdən, bəli, mənim o dediyim yarım azad ölkənin olduğu zamanlarda, ay yaxşı, o partiyanı qırağda saxlamışam, heç olmasa məcburam bu partiyanı buraxım, heç olmasa bir neçə yer, məsələn, biz azadlıq blokunda 52 yeri duşduq, amma bizim 8 yerimizi 2005-ci ildə hökumət tanımışdı ki, biz heç olmasa o 8 mandatı götürüb daha sakitləşək, amma biz ondan da imtina elədik. Yəni, o mərhələ keçib, indi hər mandatın üzəri şəxsən İlham Əliyev tərəfindən yazılmalıdır. Ona görə də biz həmin o illik 200-300 min manat puldan da imtina edirik. Yəni biz burada özümüz üçün heç nə qazanmırıq. Bizim qazandığımız nədir? Bizim qazandığımız o olacaq ki, hökumət bizə qarşı daha da qərəzli olacaq. Baxın, bax o məhkəmə prosesləri dayanmayacaq. Bəli, biz bu yolu seçəndə onu yaxşı bilirik ki, hökumətin yeni-yeni təxribatları olacaq bizə qarşı. Amma axı bizim məqsədimiz hökumətin rəğbətini qazanmaq deyil. Bizim məqsədimiz xalqımızın etimadını doğrultmaq. Biz bu çətin zamandan keçən xalqımıza ispatlamaq istəyirik ki, onun bağrından çıxmış, onun milli azadlıq hərəkatına öncüllük eləmiş təşkilat öz əqidəsinə, prinsiplərinə bu gün də sadiqdir. Heç nəyin qarşısında sarsılmır. Nə həbslər onu sarsıdır, nə işgəncələr onu sarsıdır, nə təklif olunan pul və mandat onu sarsıdır. Əqidəsində möhkəmdir, sədaqətlidir. Bu günləri çıxıb xorla bizə öz aləmlərində ağıllı olub tənbih edirlər. Müxalifətin gücü yoxdur. Ay əzizim, ay qardaşım, bacım, övladım, sən bu dünya siyasətindən biraz oxumusan mı? Dünyanın harasında azad mətbuatı olmayan, vətəndaş cəmiyyəti olmayan, həmkarlar təşkilatı olmayan, hüquqi məhkəməsi olmayan ölkədə güclü müxalifət ola bilərmi?
Amma biz zəif də deyilik. Bəli, biz zəifik polisin qarşısında, DNA-in qarşısında, zorakılığın qarşısında. Amma mənlə çox güclüyük. Baxın, bütün ətrafımızı fəth edirlər. Bütün ətrafımıza istədikləri qaydaları qəbul etdirirlər. Azərbaycanın əksər hissəsini ictimai-siyasi sektorunu ram eləyiblər gözümüzün qarşısında. Amma bir cəbhəçi fenomeni var. O qürurla davam edir. Və hər kəs bunu bilməlidir. Xüsusilə də əyalətlərdə tənha, bəzən iki nəfər, üç nəfər bir kənddə hər tərəfdən sıxışdırırlar. Qohumlarını üzərinə qaldırırlar, ailəni üzərinə qaldırırlar. Pul qazanmaq imkanına məhrum edirlər. Hər yerdə, hər zaman haqsız çıxarırlar, tənə edirlər. Amma qürurla o cəbhəçi duruş yatırır bu təzyiqlərin qarşısında. Həbs olunmağı gözə alır, yaraz yaşamağı gözə alır. Amma qürurunu sındırmır. Budur bizim gücümüz və bu güc, əlbəttə ki, bu ağır mərhələlərin hamısını keçəcək, sınmayacaq, əyilməyəcək və necə ki, vaxtı ilə müstəqilliyi Azərbaycan xalqına gətirib, eləcə də demokratiyanı da gətirəcək. Sağ olun. Thank you.